milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. İngilis dili fənnindən bugünkü mövzumuz adjective, yəni sifət mövzusudur. Adjective, sifət. Azərbaycan dilində olduğu kimi, ingilis dilində də sifət cansız və canlı varlıqların əlamətini, necəliyini bildirən əsas nəticələrindən biridir. Sifət adətən rənglərə, dad bildirən sözlərə, forma bildirən bütün sözlərə aid edilir. Məsələn, red, qırmızı, beautiful, gözəl, sweet, şirin, strong, güclü, weak, zəif, straight, düz. Bu cür sözlər necə-nə cür sualına cavab verən, sifət funksiyasını daşıyan sözlərdir. For example, a modern city, müasir bir şəhər. City sözü isimdir və burada ismin qarşısında sifət işlənə bilər və gördüyünüz kimi A artiklı da isimdən yox, sifətdən əvvəl işlənmiş olur. Long and wide streets, uzun və geniş küçələr. Burada da artıq street sözü isimdir, cəmdədir. Cəm halda olduğuna görə artıq A və N artikulları sifətlərin qarşısında işlənə bilmir. Fresh fruit, təzə meyvə. Fruit sözü meyvədir, sayılmayan isimdir. Sayılmayan isim olduğuna görə A və N artikulları da sifətlərin qarşısında işlənə bilməz. Sifətin dərəcələrinə aid qızıl qaydalar da bunlardır. Birinci, adi və müqayisə dərəcəli sifətdən sonra sayılan tək isim gəlsə, mütləq sifətin önündə A artiklı yazılır. Məsələn, this is an interesting book. Burada artıq an artiklı istifadə olundu. Çünki isim book sayılan tək isimdir. Interesting də sifətdir, yəni sifət ismin əvvəlində istifadə olunduğuna görə mütləq də biz A və an artiklarını, qeyri-müəyyən artiklını sifətin önündə istifadə etməliyik. This is a more interesting book. Burada da artıq more interesting müqayisə dərəcəsinə aid olan sifətdir. Burada da deməli book sözü sayılan tək isim olduğuna görə biz mütləq A artiklını sifətin önünə istifadə etməliyik. İkinci, yəli əvəzindən sonra gələn sifətin önündə artikl işlənməz. Məsələn, this is my the nicest book. Bu cümlədə artıq biz the artiklını istifadə etməməliyik. Çünki üstünlük dərəcəsinə aid olan sözlərdə, sifətlərdə the artiklı varsa, onların qarşısında my, your, bu cür yəlik əvəzliklərini istifadə etmək düzgün deyil. Buna görə də biz burada mütləq Z artiklını ləğv etməliyik. It is my an interesting book. Bu cümlədə isə interesting adi dərəcədə olan bir sifətdir və burada da həmçinin my sözü varsa, yəlik əvəzliyi varsa, artıq biz A və an artiklarını istifadə etməməliyik. Cümlədə iki təyin edici sözlər isimlərin qarşısında işlənə bilməz. Adi dərəcədə sifətə aid olan bəzi qeydlər var ki, bunları mütləq nəzərdən keçirməliyik. Çünki testlərdə daha çox bizə ipucu sözlər lazım olur və bu da bizə sifətin hansı dərəcədə olduğunu göstərir. Bu zərflər də adi dərəcəyə aid olan sifətlərlə işlənə bilər. Very çox deməkdir, to həddindən artıq, quite tamamilə, olduqca, razı da həmçinin tamamilə olduqca, enough kifayət qədər, so
elə belə, saç elə belə, əs-əs bağlayıcısı kimi bu cür bağlayıcılar, yəni bu cür zərflər cümlədə artıq istifadə olunubsa, bu zaman biz sifətləri adi dərəcədə qoymalıyıq. Very çox deməkdir. Misal olaraq, she is a very nice girl. Artıq burada gördüyünüz kimi very varsa mütləq sifət adi dərəcədə olmalıdır. Və e artıklı da girl sözü sayılan tək isim olduğuna görə very sözünün əvvəlində istifadə olunacaq. Artıq biz burada deyə bilmərik, she is very a nice girl. Belə bir cümlə istifadə etsək, bu düzgün sayılmaz. Çünki very sözü varsa mütləq e artıklı da very-nin əvvəlində istifadə olunur. To, həddindən artıq deməkdir. The tea is too hot to drink. Yenə də burada to sifətin əvvəlində istifadə olunur. Adi dərəcəyə aid olan sifəti göstərir. Quite tamamilə çox deməkdir. For example, it was quite an interesting task. O deyir, tamamilə çox maraqlı bir tapşırıqdır. Burada da artıq quite sözündən sonra biz qeyri-müəyyənli artiklini istifadə etməliyik. Əgər bizim isimimiz sayılan tək isimdirsə və burada da task sözü sayılan təkdir və bu zamanda sifətin önünə keçir qeyri-müəyyənli artikli quite-dan sonra işlədilir. Razə qismən deməkdir, olduqca deməkdir. Məsələn, it is rather a difficult task. O, qismən çətin bir tapşırıqdır. Burada artıq difficult sözü sifətdir və an artikləri da rather-dən sonra da işinə bilər və ya rather-dən əvvəl də işinə bilər. Məsələn, it was a rather difficult task. Yəni, an artikləri rather zərfliyindən əvvəl də gələ bilər və ya sonra da istifadə oluna bilər, əgər o isim sayılan tək isimdirsə. Enough kifayət qədər deməkdir. Enough adətən sifətlərdən sonra istifadə olunur. Əgər sifət isimsiz işlənərsə, bu zaman enough sifətdən sonra veriləcək. Əgər sifətdən sonra isim varsa, bu zaman sifət enough-dan sonra yazılır. Məsələn, the tree is big enough. Burada artıq gördüyünüz kimi enough big-dən sonra, yəni sifətdən sonra istifadə olundu. Ağac kifayət qədər böyükdür kimi tərcümə olunur. Növbəti cümlədə isə they are enough big trees in our garden. Bağçada deyir, kifayət qədər böyük ağaclar var bizim bağçada və bu cümlədə də sifətdən sonra isim gəldiyinə görə biz mütləq enough-ı sifətin önündə istifadə etmiş oluruq. Növbəti qeydimiz so və saçla əlaqəlidir. So və saç elə belə deməkdir. Adətən so-dan sonra adi dərəcədə sifət və ya zərf gəlir, isim gəlməz. Məsələn, she is so nice, o elə gözəldir. Saçdan sonra isim və yaxud da mütləq isimli sifət işlənə bilər. Məsələn, isimdən asılı olaraq saçın qarşısında artikl yazılır. Əgər o isim sayılan təkdirsə, bu zaman e artikl istifadə edilə bilər. Saçdan sonra istifadə edilə bilər. Məsələn, she is such a nice girl. O belə gözəl qızdır. Lakin isim cəmdədirsə, bu zaman biz saçdan sonra heç bir artiklini istifadə etmirik. They are such nice books. Onlar belə qəşəng kitablardır. It was such cold water. Burada da həmçinin water sayılmadığına görə such sözündən sonra e və an artikli istifadə edilmir. Belə soyuq hava idi kimi tərcümə edilir. Əsas bağlayıcısı da adi dərəcəyə aid olan bir ipucudur. Bu bağlayıcı varsa sifəti adi dərəcədə qoymalıyıq. Bu bağlayıcı adətən iki ismi bir-birinə bənzədərkən istifadə edilir. Məsələn, əsas bağlayıcısı həm təsdiq cümlələrdə istifadə oluna bilər, həm də inkar cümlələrdə işlənir. Məsələn, my book is as interesting as yours və yaxud da my book isn't as interesting as yours. Mənim kitabım səninki kimi maraqlıdır və yaxud da maraqlı deyil kimi tərcümə edilir. Növbəti qeydimiz so as bağlayıcısıdır. Həmçinin də cümlənin tərkibində əgər biz so as bağlayıcısını görürüksə, bu zaman biz sifəti adi dərəcədə qoymalıyıq. Bir şeyi də qeyd edim ki, so as bağlayıcısı yalnız inkar cümlələrdə istifadə edilir, təsdiq cümlələrdə işlədilməz. Məsələn, my book isn't so interesting as yours. Mənim kitabım səninki kimi maraqlı deyil. Burada artıq so as-dan varsa biz cümləni inkarda qoymalıyıq və adi dərəcədə sifət olmalıdır. Əsas bəzən də iki əşyanı arasındakı olan fərqi də göstərə bilər. Məsələn, my car is twice as expensive as yours. Mənim maşınım səninkindən iki dəfə bahalıdır. Belə cümlə tərcümə edilir. Və törəmə əvəzliklərimiz var. Somebody, anybody, something, everybody və s. Bu cür törəmə əvəzliklərini təyin edən sifət əvəzliklərimiz
bitdikdən sonra işlənir. Məsələn, there is not anything interesting on TV. Yəni, törəmələr varsa, adi dərəcədə sifəti qoymalıyıq və o sifət də həmən törəmələrdən sonra istifadə olunur. Televizyada maraqlı bir şey yoxdur kimi tərcümə edilir. Müqayisə dərəcəyə aid olan qızıl qaydalardan biri də sifətdən sonra zəm varsa, sifətin önündə much, a lot, a bit, a little sözləri varsa sifət müqayisə dərəcəsində işlənir. Və burada iki ismi müqayisə edərkən ikinci ismin qarşısına zən yazılacaq. Yəni zən bağlayıcısı varsa bu müqayisə dərəcəyə aid olan sifəti göstərir. Mike is taller than me. Mike məndən daha hündürdür. Əgər iki əşya və ya insan arasında nöqtələr qoyulubsa, onlar ya müqayisə edilir ya da bənzədilir. This book, that book. Bu zaman iki ismin arasında nöqtələr qoyulubsa biz orada as bağlayıcısında verə bilərik. Ad dərəcədə istifadə olunacaq. This book as nice as that book. İkincidə isə zəm bağlayıcısı varsa mütləq biz orada müqayisə dərəcədə olan sifəti istifadə etməliyik. This book is nicer than that book. Bu kitab o kitabdan daha qəşəkdir kimi tərcümə edilir. Və növbəti qeydimiz ZZ artikli adətən müqayisə dərəcəsində istifadə edilmir. Lakin istisna hal baş verir ki, Z və boşluqlar, virgül və Z üstəgəl müqayisə dərəcəsi istifadə oluna bilər. İki müxtəlif əlamətin bir-birindən asılı olduğunu göstərir. Məsələn, the warmer the weather, the better I feel. Hava nə qədər yaxşı olsa, mən özümü bir o qədər də yaxşı hiss edərəm. The more electricity you use, the higher bill you will pay. Nə qədər çox elektrik işlətsən, bir o qədər də çox hesab ödəyəcəksən. Üstünlük dərəcəsi isə bildiyimiz kimi bir hecallarda S, çox hecallarda the most ilə düzəlir. Üstünlük dərəcəsinin ipucu sözləri bundan ibarətdir. Əgər cümlədə have evə, of all, one of, in my life bu cür sözlər varsa mütləq biz sifətin üstünlük dərəcəsində qoymalıyıq. For example, this is the most interesting film I have ever seen. Bu mənim baxdığım ən maraqlı filmdir. Və indi isə testlərimizə nəzər yetirək. Burada artıq bizdən sifətin dərəcələrinə aid testləri göstəririk. Birinci testimizdə choose the correct variant, düzgün variantı seçin. Baxırıq ki, birinci variantda enough cold, cold enough, such attractive və so attractive yazılıb. Öncəki slaydlarımızda qeyd etdiyimiz kimi enough sifət və zərfdən sonra gəlir. Buna görə də biz mütləq burada ikinci variantı seçməliyik. Birinci variant səhvdir. Və so ilə saç haqqında da danışdıqda bildirdik ki, so özündən sonra sifəti qəbul edir. Saç isə yalnız ya ismi, ya da sifətlə bərabər ismi qəbul edə bilər. Və üçüncü də görür ki, saçdan sonra attractive sifət gəlir və bu da düzgün variant sayılmır. Lakin so-dan sonra sifət işlənə bildiyinə görə düzgün variant olaraq 2 ilə 4-dür. Deməli, birinci testimizin cavabı D variantıdır. İkinci testdə choose the correct variant, düzgün variantı seçin və biz burada oxuyuruq. The film is to. Gördüyünüz kimi bizim artıq ipucu sözümüz to varsa, deməli bu adi dərəcədə olduğunu göstərən sifət istəyir bizdən. Buna görə də biz variantlara nəzər yetirsək, adi dərəcəyə aid olan sifət bizdə A variantıdır və C variantıdır. Bu iki variantların arasında qaldıqda görürük ki, nöqtələrdən sonra, yəni boşluqdan sonraki olan heç bir söz yoxdursa, isim yoxdursa, deməli, biz orada E və N artikllarını istifadə edə bilmərik. Birbaşa sifəti adi dərəcədə qoymalıyıq. İkinci testimizin də cavabı A variantıdır. Növbəti testimizdə you are person that I know. That I know, yəni that bağlayıcısı bizim burada ipucu sözümüzdür ki, yəni mənim tanıdığım. Burada artıq fikir verməliyik nəyə? Yəni cümlədə zət bağlayıcısına aid olan bir söz görsək, biz o cümləni üstünlük dərəcəsində hətta adi dərəcədə qoya bilərik. Lakin adi dərəcəyə aid bir variant olmadığına görə biz burada üstünlük dərəcəsinə üstünlük veririk. Üstünlük dərəcəsində də lucky sözü bir hecalıdır və mütləq orada s şəkilsinə düzələrək d artikli da mütləq istifadə olunmalıdır. Dediyim qaydaya əsasən düzgün variant C variantıdır. Digər variantlar isə müqayisə dərəcəsinə istifadə edilə bilər. Məsələn, B variantında lucky yazılıb. Buradakı Z artikli olmadığına görə təyin edə bilmərik düzgün variant kimi. D variantında moyla çox hecalı olmadığına görə moyla istifadə oluna bilməz müqayisə dərəcəsi. E variantında isə match sözü olan yerdə sifət müqayisə dərəcəsində olmalıdır. A dərəcədə olmamalı. Ona görə də E variantı deyil. Düzgün variant C variantıdır.
Növbəti testimiz cats are not so as dogs. Fikir versə burada not so as bağlayıcısı bizim ipucumuzdur ki, bu da sifətin adi dərəcədə olduğunu göstərir və biz mütləq adi dərəcəyə aid olan bir sifət olaraq düzgün variant olaraq Y variantını təyin edə bilərik. A variantında müqayisə dərəcəsində moyla tək hecalar moyla düzələ bilməz. Bu düzgün deyil. B variantında E artikli verilib və gördüyünüz kimi burada heç bir isim olmadığına görə boşluqdan sonra S bağlayıcısı verilib. Ona görə də biz bunu təyin edə bilmərik. C və MOS-la uyğunlaşmır. MOS daha doğrusu cutis. Burada heç vaxt cutis sözü MOS-la düzələ bilməz. Üstünlüyü yalnız S şəkilçisinə düzəlir. Çünki bir hecalı sifətdir. D-də də düzgün variant üstünlük dərəcəsindədir, lakin bu testdə soyas bağlayıcısı olduğuna görə biz D variantını təyin edə bilmərik. Ona görə də cavab olaraq Y variantıdır və adi dərəcəyə aid olan sifəti qoya bilərik. The story was one I have ever heard. Düzgün variant seçməyimizi tələb edir bizdən, sifətin dərəcələrinə aiddir və bu cümlədə biz fikir verməliyik ipucu sözlərinə. I have ever heard. Burada gördüyünüz kimi bu, öncəki slaytda qeyd etdiyimiz kimi üstünlük dərəcəsinin ipucu sözüdür və buna görə də biz variantlara nəzər yetirsək, düzgün variant olaraq C variantını götürə bilərik. Çünki C variantında exciting çox hecalıdır və üstünlük dərəcəsi də zemosla düzəlir. Növbəti testimizdə choose the correct variant, düzgün variantı seçin. George bought cars than he could ever imagine və biz yenə də ipucu sözü olaraq zən bağlayıcısını gördük. Bu zamanda biz cümlənin sifəti müqayisə dərəcəsində qoymalıyıq. Müqayisə dərəcəsindəki olan sifətimiz də B variantında var və D variantında var. Bu iki variantların arasında qaldıqda biz fikir verməli ki, boşluqdan sonra isim var. İsim olduğuna görə sayılan təkdirsə, bu zaman biz həmən o sayılan tək ismin əvvəlinə mütləq E artiklini istifadə etməliyik. Bu zamanda dediyim qaydaya əsasən də düzgün variant D variantı sayılmış olur. B variantında E artikli olmadığına görə düzgün variant deyil. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun. Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan Hədəf Kurslar, öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Mehdiabadda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyünürük. Telefon 077 555 0121.